اللهم صل على محمد وآل محمد اللهم صل على محمد وآل محمد وعجل فرجه. بسم الله الرحمن الرحيم الحمد لله الأول بلا أول كان قبله والآخر بلا آخر يكون بعده الذي قصرت عن رؤيته أبصار الناظرين وعجزت عن نعته أوهام الواصفين والصلاة والسلام على عبده ورسوله سيد الأولين والآخرين محمد وآله الأئمة الطيبين الهداة المهديين سيما بقية الله في الأراضين واللعن على أعدائهم أجمعين إلى قيام يوم الدين. Bugünkü gün İslam tarihinde alamettar bir gün sayılır. İslam peygamberi Sefer ayının 28'inde dünyasını değişib. Ve hem de İmam-ı Hasan aleyhissalatu vesselamın şehadeti bu gününle tesadüf edilir. Sefer ayının 30'unda da ahırında ahır günü İmam-ı Rıza aleyhissalatu vesselamın şehadetidir. Ona göre de hemişe Sefer ayının ahır günleri matem günü kimin qeyd olur ve dünyanın demek olar ki her yerinde bugün meclisler teşkil olur ve bu şahsiyetlerin adı zikr olur ve qeyd olur. İslam peygamberi ve hem de onun berhak vəsi və naibləri onlar Allah tərəfindən təyin olmuş hüccətlərdilər yer üzərində. O ki, Həzrət buyurdu, heç zaman yer kürəsi hüccətsiz olmayıb və olmayacaq və əgər bir gün yer üzerinde Allah'ın hücceti olmasa, yer öz ehlin içeriye çeker. Yani ki cemaat öler, aradan gider, berbat vaziyete kalar. Mümkündür Allah'ın bendeleri ve insanlar hüccetsiz yaşasınlar. Çün Allah'ın kerameti, merhameti bunların vasıtasıyla bize çatır. Allah ki buyurur, insanlar mene yakınlaşsın, mene abd olsun, mene kul olsun, ubudiyet etsinler, səcdə etsinlər
keramet sahibi olsunlar. Allah buyurur, benim yarattığım insanlar yer üzerinde Allah'ın halifeleridir. Bunların kıymeti var, kerameti var. O keramet ki Allah'ın var, bunların vasıtasıyla bize çatır. Vasıta bunlardır. Bu feyzin vasıtası peygamberdir. Cebrail de onunla Allah'ın arasında vasıtadır. Ve bunların hamısı kerim ve kerametlidirler. Ve Allah istir o kerametten bizde yaratsın. İqra ve Rabbukel Ekrem. Perverdigar alemin kerameti qeyd olur. Fe inne Rabbi ganiyun kerim. Perverdigar alem keramet sahibidir, kerimdir. Ve istir insanlar da ona oxşasın. Herkes ne kadar özün oxşada bilse, evle onun kıymeti çoxalır, evle onun əzəməti çoxalır. Eğer Kur'an gönderip bize, Kur'an onun da kerameti ve sifati kerim sayılır. İnnehu lekur'anun kerim. Keramet vasitededir, keramet menbe'dedir. İstir insanlar da o menbe'e kavuşsunlar ve koşulsunlar. Peygamber innehu leqavlu rasulin kerim. Peygamber de keramet sahibidir, resul-i kerimdir. Melakeler de belediler. Kiramin berere, melakeler vasitedir, onlarda da bu keramet görsənib ve Allah onlara merhamet edib. Bunlar vahyin vasiteleridirler, hamısı keramet sahibidir. Qabaqcadan bu barədə bir qədər danışmışıq biz. Mən bir neçə kəlmə sizin yadınıza salıram, ta inki söhbətin qalanın ərz eləyim. Kəramətin mənasında yadınızda olsa, ötən illərdə bəlkə deyilib ki, kəramət odur ki, insanın himməti böyük ola, insanın ruhi böyük, əzəmətli və geniş ola. İnsani və İslami dəyərlər onun üçün mühüm ola. Allahın sifətlərin özündə yarada bilə. Əgər belə olsa, bu insana deyirlər kərim, bu insan kəramətlidir. Ubudiyyət onun biridir. Təvazökarlıq onun biridir. Minnətsiz səxavət onun biridir. Əfv eləmək, güzəştə getmək onun biridir. Təmənnasız xidmət etmək onun biridir. Gözəl səbr kəramətin bir mənasıdır. Günahdan uzaqlaşmaq kəramətin ən mühim cəhətlərindən və mənalarından biridir. Mərhum Əllamə Təbatəbai bir cümləsi var kəramətin barəsində. Əgər yadımızda qalsa əzbərləyə bilək, həmişə bizim lazımımız olan bir şeydir. Bizə lazım olan bir mətləbdir. Əllamə deyir ki, kəramətin iki cəhəti var. Əgər insan bu iki cəhəti yaxşı öyrənsə, yaxşı yadında saxlasa, yaxşı əməl eləsə, o insana kərim demək olar, o insana kəramətli demək olar. Bir cəhəti budur ki, Allahın bərabərində
öz ubudiyyətin ispata keçir də, əgər bir insan öz əbd olmağın, qul olmağın Allah məhzərində ispata keçirdə bilsə, sübut eləyə bilsə, o insana kərim deyərlər. Bu bir cəhətidir. İkinci cəhəti deyir, əgər bir insan Allahdan başqasının bərabərində baş əyməsə, ona da kərim deyərlər. Yalnız Allah bərabərində baş əyir və Allahdan başqa heç kimin bərabərində itaət başı əymir. Buna deyirlər kərim. Onların xasiyyətləri var. Məsələn, bəzi xasiyyət belədir. Başqaları yeməkdən ləzzət alır. Bunlar yedizdirməkdən və ehsan verməkdən ləzzət alırlar. Hədis belədir. Bu söz Həzrəti Əli əleyhissalamın sözüdür. Buyurur, ləzzətul kiram fil it'am və ləzzətul li'am fit ta'am. Qeyri-kərim adamlar yiyəndə ləzzət alır, yeməklərdən, xörəklərdən, cürəbəcürə onlardan ləzzət alır. Amma kərim adamlar ehsan verəndə ləzzət aparır. Ehsanı verir, başqaları yiyir, bu ləzzət aparır. Kərimin mənası, sifəti, əlamətidir. Deyir, başqaları, bunlar hamısı hədisdir, mən vaxtın azlığına görə hədislərini oxumuram. Deyir, kərim insanlarla başqalarının bir fərqi də budur. Başqalarına əgər biri zülm elədi, onlar intiqam alanda ləzzət alırlar. Amma kərim adamlara, əgər bir zülm elədin, bir xiyanət elədin, bir səhv elədin, bir zərbə aldı sənin ad tərəfindən, o insan bağışlayanda ləzzət aparır. Biri var, intiqam alanda ləzzət alır, biri var, bağışlayanda ləzzət alır. Buna deyirlər kərim, bir cəhəti fərqi, əlaməti belədir. Deyir, başqaları günah eləyəndə ləzzət alırlar. Gedir, məsələn, istədiyi günahların dalıcan, gözün qızdırır, ləzzət aparır. Qulağın doyuzdurur, ləzzət aparır. Əlləri günah eləyir, ləzzət aparır. Bədəninin üzvləri ləzzət eləyir günahdan. Amma kərim adamlar günah qabağına çıxanda, günahdan çəkinəndən sonra ləzzət alırlar bunlar. Elə ki, xiyanət etmədi, amma qabağına çıxmışdı. Amma eləyə bilərdi. Elə ki, bir yalanla 10 min dollar qazana bilərdi, amma o yalanı demədi. Satan getdi, alan getdi, amma bu yalan demədi və günaha düşmədi. Elə ki, o alan, o satan getdi, bunun başından uzaqlaşdı, onda bu ləzzət alır. Pərvərdigara, çıxdı mənim qabağıma, sən kömək elədin, sən saxladın məni. Elə ki, bir naməhrəm ilə şərait yarandı, xəlvət otaqda şərait yarandı günaha. Elə ki, günahı başa düşdü, Allahı yadına saldı, orada qapını açdı, çıxdı və Allaha tərəf qayıtdı, xiyanət etmədi, təcavüz etmədi, onda ləzzət alır. Necə ki, İbn-i Sirin belə oldu. İbn-i Sirinə Allah yuxu yozmağı mərhəmət etdi. Yuxu yozmaq bir elm idi. Savadınandadır. Mümkündür biri, çox böyük alim ola, əllamə təbatəbai boyda adam ola, yuxu görəsən, deyəsən, yoza bilmir. O bir bəxşidi Allah verir. İstixarə də belədir. Mümkündür biri böyük alim ola, amma istixarədə çox əla dərəcədə olmaya.
Biri ondan bir dərəcə aşağı ola, ondan əla dərəcədə istixarə eləyə bilər. Bunlar bir şeydir ki, pərvərdigar aləm mərhəmət elir bunları, bilir bunları. İstixarənin yaxşılığından, pisliyindən söhbət getmir. Hər bir insan Qur'anı oxuya bilsə, onun mənasını yaxşı bilsə, tərcümə eləyə bilsə, o istixarə eləyə bilər. Öz şuuri fəhmi qədər. Amma söhbət ondan getmir. Söhbət o istixarələrdən gedir ki, açır Qur'anı, sənin halı danışır sənə. O Allahın bəxşidir. Açır Qur'anı, gəlib sən deyirsən, mənə bir istixarə elə. Açır Qur'anı, baxacağın örtür. Deyir, bu səfərə ki istəyirsən, gedəsən məsləhət dör. O heç kimə deməyib. Buna deməmişdi, mən səfərə gedirəm. Yaxud deyir, bu xanımınan ki istəyirsən, izdivac eləyəsən, bu xanımınan məsləhət dör. Bəzən bundan açıq danışır. Bundan dəqiq xəbər verir sənin içərindən. Onlar Allahın bəxşidir, yuxu yozmaq da belədir. İbn-i Sirin şərait yarandı. Bir xanımla xanım allatmışdı, bunu təliyə salmışdı, bunu tora salmışdı, qapıları bağladı, şərait yarandı ki, bundan günah eləyə. Bu gördü, çıxış yolu yoxdur. Dedi, icazə ver, mən ayaq yoluna gedim. Qaydım, ondan sonra nə desən mümkündür. Getdi orada, nəcasəti götdü, yaxdı özünə. Yaxandan sonra çıxdı, arvat baxdı, qapını açdı, dedi, çıx get. Şeytan özü qapını açdı. O şeytan kimini təliyə salmışdı. İndi özü qapını açır, deyir, çıx get. Qaça-qaça gəldi, şəhərin girişində bir bılaq var idi. Paltarın çıxartdı. O bılaqda yudu, üzün, əlin yudu tərtəmiz elədi, paltarın sərib, daşın üstündə köynək, o birisilər, daşın üstündə tain ki, biyaz günəşin altında onlar qurusun. Paltar quruyur, bu da münacat eləyir. Deyir, pərvərdigara, şükr edirəm ki, sən mənə kömək etdin. Sən mənim ürəyimdən məhəbbəti çıxartdın. Sən məni qələbə çaldırdın şeytana. Şükr edirəm ki, mənim paltarım, mənim üstüm, mənim əynim nəcisdir. Amma ruhumu qoymadım nəcis ola. Mən qoymadım ki, şeytanı şad eləyim, çiynimdəki məlakələri narahat eləyim. Onlar şad oldular, onlar başqa şey yazdılar və şeytan məyus oldu. Bax, buna deyirlər kəramət. Bir insan var, təcavüz edir, deyir, ləzzət apardım. Bir insan da var, təcavüz qabağına çıxır, mümkün olur, amma Allaha görə eləmir və onun ləzzəti bu birisindən çoxdur. Əgər bu günah eləyənlər başa düşsələr ki, günaha getməyənlər nə qədər ləzzət aparır, onlar günaha getməzlər, onlar bilmirlər. Elə bilirlər, ləzzət ondadır. Amma ləzzət o cürdür. İnsan istədi ki, ubudiyyət eləyə, İstədi ki, Allah bərabərində baş əyə, onun xüsusi bir ləzzəti var. Allah rəhmət eləsin, mərhum Ayətullah Bahauddini. Ay Bəhcət ilə onlar ikisi də qumda yaşayırdılar. Eyni zamanda ikisi də qumda yaşayırdılar. İkisi də böyük arif idilər. Nə demək olur bu onunla böyücüdür? Nə demək olur, o bundan böyücüdür. Bunun da elmi, kəraməti, fəziləti dəftərlər doldurur, onun da elmi, kəraməti, fəziləti dəftərlər doldurur. Bahauddini Bəhcətin barəsində bir söz deyib. Deyib, yer kürəsində hamıdan dövlətli Bəhcətdir. Deyir, yer kürəsində. Hamıdan dövlətli
bəhcətdir. Söhbət puldan getmir, maddiyyatdan getmir. Çox adamlar var, milyard milyard onların pulu var. Dollar, euro onların ixtiyarında var. Binalar, maşınlar, hər şey ixtiyarında var. Amma fəqirdir, möhtacdır. Onun mənəviyyət baxımından acdır. Ona mənəviyyət lazımdır. Deyir, bəhcət yer kürəsində hamıdan dövlətli odur. Allah rəhmət eləsin, özü də deyir bəhcət, bir cümləsi var. Deyir, əgər insan şükrü nemət eləyə bildi, əgər insan münimi həqiqi ki Allahdır, münim yəni nemət verən, həqiqi nemət verən Allahdır. Hər şey var, onun kökü Allaha qayıdır. Yer var, göy var, hava var, su var, meşə var, üzənlər var, uçanlar var, sürünənlər var. Onların hamısını Allah verib insana. Bədən var, iman var, sağlamlıq var, ailə var. Hamısını Allah verib insana. Ay Bəhcət deyir ki, əgər insan başa düşsə bu nemətləri verən Allahdır. Və əgər onun şükrün necə lazımdır yerinə yetirə bilsə, deyir, əvvəli çətindir. Əvvəldə biraz məşq lazımdır. Elə ki, öyrəşə bildi bunu, elə ki, özün o qaydaya sala bildi, elə ki, özün uyğunlaşdıra bildi o vəziyyətinə, deyir, o ləzzəti ki, bu alacaq, şükr eləməkdən onun ikincisi yoxdur. Onun əvəzi yoxdur. O da belə başa düşür. O da bundan qidalanır. O da bundan ləzzət aparır. Əlbəttə onların bir dərəcələri var, mərtəbələri var. Biz öz mərtəbəmizdən danışırıq. Onların mərtəbəsi bir şeylərdir ki, heç biz onları başa düşmərik. Heç bizə gərək deyilməyə onlar. Çünki biz onları eşitsək də başa düşmərik. Mən bir yerdə oxudum İmam Xümeyni rəhmətullah ta'ala əleyh ay Bəhcətin barəsində ondan soruşublar. O imam onun barəsində deyir ki, deyir ay Bəhcət imamın sözü budur. Mən tərcüməsini deyirəm. Deyir ay Bəhcət Mövt ixtiyarını eləyə bilir. İmam balaca adam deyirdi. İmam o adamıdır ki, Bəhcət o əzəməti ilə hər gün gedirdi, onun dəftərxanasında 5 dəqiqə dayanırdı. Ondan qayıdırdı. Çıxırdılar ki, aha, sən burada niyə dayanıbsan? Buyur içəri. Deyir, yox, gəldim 5 dəqiqə burada, bu əzəmətə baxam, mənim də adım burada yazıla. Bu ona belə baxırdı. O da deyir ki, Bəhcət o adamdır ki, mövti ixtiyarı eləyə bilir. Mövti ixtiyarı nədir? O da bizlikdir. Mövti ixtiyarı budur ki, özü öz ixtiyarı ilə ruhun bədəndən ayırır, ruh gedir, gəzir dolanır. Bədən qalıb yerdə meyit kimi. Qalxır öz bədəninə baxır. Görür, bədən oldu meyit. Gəzir, dolanır, indi ola bilər bir saat, ola bilər bir gün, ola bilər üç gün. Ondan sonra gəlir bədəninə. Bu ixtiyar onda var. Və bu ixtiyarı özü özündə yaradıb. Zəhmət ilə, ubudiyyət ilə, pərverdiqar-ı aləm mərhəmət eləyib. Bir sözdən çıxdıq, qaydərəm indi. Bir məktub yazıb, ay Bəhcət özü, ustadına. Ustadı kimdir? Seyid Əli Ağa Qazi, Nəcəfdə. Yazır ustadına, deyir, bir fikri məsələ mən üçün arız olub, mən istəyirəm onun cavabını biləm. Bir fikri məsələdir. Məsələ nədir? Deyir, əgər bir adam üç gün ruhun bədənindən ayırır, ixtiyarı mövt eləyir, üç gündən sonra ruh qayıdır, bədənə girir, o üç günün namazı buna qaydandan sonra vacibdir ya vacibdir? Onun da məsələsi belə olar. Bizim də məsələmiz bizə uyğun olar məsələmiz.
Deyir ağay qazi məktubu oxuyandan sonra deyir ki, bu ki yazıb əgər biri üç gün ruhunu ayıra bilsə, ağay qazi deyir ki, bu özüdür. Bu özüdür, demir mən, deyir əgər biri belə olsa necədir? O yazır, o da bilir ki, kimdir bu? Belə şeylər də var. Hərdən bir qulağımıza dəysə, bilərik ki, aləm başqa şeydir. O deyir ki, cəmat onun üstündə özün bir-birini öldürür, qırır. Aləm o deyir ki, insan heyvaniyyətdə yaşaya. Qoyunlar, keçilər, quzular, bizolar, nə bilim, görürsən, onlar bir-birini necə ayaqlayırlar yem üstə. Deyir, insan heyvan kimindir. İnsanı ayırıb mənəviyyətlə pərverdiqarı aləm. Kərim o insandır ki, kəramətdə özün Allaha oxşada bilib, zərrə qədər də olsa oxşada bilir. Nə qədər çox oxşada bilsə, belə qiyməti çoxdur, belə əzəməti çoxdur. Ona görə də deyir ki, onlara hörmət lazımdır, onlara ehtiram lazımdır. Uqubətül kiram əhsən min əvvilləam. Deyir, kərim insan adamı cəzalandırsa, qeyri kərimin bağışlamağından yaxşıdır. Qeyri kərimin bağışlamağından, bax, bununcı yaxşıdır. Bunlar bir xasiyyətlərdir. Peyğəmbər buyurur, İzə ətakum kərim, kərimu qovmin fəəkrimuhu. Harada dedi Peyğəmbər bunu? Cəzir ibn-i Əbdullah bir qovmun böyücü idi, bir qovmun ağası idi, bir qəbilənin rəhbəri idi. Xəbər verdilər Peyğəmbərə, Cəzir ibn-i Əbdullah gəlir sənin yanına. O da bir iddənin rəhbəridir, tanınmış bir insandır. Həzrət icazə verdi, buyurdu gəlsinlər. Gəldi, daxil oldu, yəqin ki, yanında bir iddə insanlar da var idilər. Onlar daxil oldular, Peyğəmbər durdu ayağa. Hörmət elədi. Buyurdu, xoş gəlmisiniz. Nə əcəb, yolunuz bir yandan düşüb. Bizlərdə belə söhbətlər olur da, bizlərdə də. Ki, bir yandan gəlibsən, nə əcəb, nə səbəbə, belə. Həzrət soruşdu ki, gəlmək və səbəb nədir? Dedi, ya Rəsuləllah, mən gəlmişəm, əlimi verəm sənin əlüvə. Gəlmişəm, sənə beyət edəm. Gəlmişəm, sənə iman gətirəm. Gəlmişəm, sənin peyğəmbərliyi şəhadət verəm. Şəhadət verəm ki, sən Allahın peyğəmbərisən. Həzrət ona hörmət elədi. Çıxartdı, açdı əbasın, sərdi yerə, dedi, mənim əbamın üstündə otur. Bu, xüsusi bir ehtiramdır, peyğəmbər eləyir. O, elə hər yerdə otursaydı, oturmuşdu. Bu ki, əbasın çıxadır, sərir yerə, deyir, mənim əbamın üstündə otur, bu, xüsusi ehtiramdır. Bu ehtiramı özü elədi, ondan sonra buyurdu, buyurdu, İzə ətakum kərimu qovmin, əgər gördüz bir qovmin, kəramətli bir insanı gəldi sizə, fəəkrimuhu, ona ikram eləyin, ehtiram eləyin. Kərimi Allah sevir, kəraməti Allah bəyənir. Hər kəsdə də çoxdur, Allah daha çox bəyənir. Bunun əlamətləri var kəramət əhlinin. Mən bir neçəsin qabaqlarda demişəm, üçün onun danışmışıq. Biri buyurdu ki, bütün hallarda Allaha şükür eləyə. Həm kefi saz olan da, həm narahat olan da, xoş vaxtında, pis vaxtında, tox vaxtında, ac vaxtında, qüssəli vaxtında, qüssəsiz vaxtında, hər halda Allaha şükür eləyə. Buna deyirlər kərim. İkincisi budur ki, əlindən gələn xidməti cəmaata əsirgəmir.
Hətta acığı gələn adamla da, hətta xoşu gəlməyən adamlar da İmam Səccadın evinə gəldi. Kim? O adam ki İmam Səccadın evin uçurtdu, damın uçurtdu vəzifədə olanda. İndi vəzifədən çıxardıblar. Allah onu pis günə qoyub. Ehtiyacı var, heç bilmir hara gedə. Olur da dünyada belə şeyləri biz də görmüşük. İndi cavan uşaqlara biraz qəribə gəlir belə şeylər. Amma bizlər yaşımız biraz keçib görmüşük ki, belə şeylər olur. İnsan bəzən harda olur, bəzən hara gedir. Əvvəli necə olub, axiri necə idi? Buranın bir tanınmış insanlarından biri mənə dedi. Dedi, çox təəccüb etdim. Nədən? Dedi, təəccüb etdim ondan ki, Zeynəl Abidin Təqiyevin nəvəsi gəlmişdi mənə, əl uzatdı, dilənçilik elədi. Zeynəl Abidin Təqiyev kimdi? Başqasına əl uzadıb dilənçilik eləmək nədir? Bunu cavan uşaqlara deyəndə təəccüb eləyir. Amma yaşlılar bilir ki, bax, belə şeylər var. Şeyx Əli Tuti getdi, dedi ki, Zeynəl Abidin Təqiyevə, dedi ki, bax, bu mallar ki səndə var. Bakıda nə qədər onun əsəri var, görürsünüz? Deyir, bu mallar ki səndə var, bunları ehsan eləyirsən, bu xums sayılmır. Sən malın xumsun ver. Hesab eləmişdi, görmüşdü ki, aa, bu nə qədər olur? Barmaqlar qutarır. Bizim malımızı sayan da barmaqla sayırıq biz. Barmaqlarda saymaq olur. O gördü, o bizim barmaqlardan keçdi. Təsbeylə sayasan təsbeydən keçdi. Xumsu nə qədər elər, in qədər. Baxdı belə, ürəyinə sindirə bilmədi ki, bu işi görsün. Şeyx Əli Tuti ona dedi ki, amma mən sənə bir söz deyim. Dünyanı mən belə görmüşəm. Bir gün Zeynəl Abidin Təqiyev olarsan ki, hər şey sənin əlindədir. Bir gündə çıxar qabağıva, axşam yeməyə çörək tapmazsan. Bu sözü dedi, çıxdı getdi. O da bir alim idi. O da bir alim idi. Mərdəkanda dəfn olub. Qəbri oradadır da, siz bilirsiniz. Deyir, keçdi bir zaman. Zeynəl Abidin Təqiyev o günə qaldı ki, vəziyyət dəyişdi, siyasi vəziyyət satmən onlara keçmirəm. Ta in ki, bunun bütün malların aldılar, müsadirə elədilər, əlindən aldılar. İndi axşama nə yiyəcək onu bilmir. Bu adamın vəziyyəti belə oldu. Belə olandan sonra bu sözü orada dedi. Dedi ki, Şeyx Əli Tuti mənə demişdi, bir zaman olar, axşam çörəyinə mətəl qalarsan, möhtac olarsan. O gün gəldi çatdı, vəsiyyət elədi orada. Dedi, mən vəsiyyət edirəm, mən öləndən sonra məni Şeyx Əli Tutinin ayağının altında dəfn eləyərsiniz. Və onun mənası budur ki, Şeyx Əli Tutinin ayaqları bilən mənim başım bilmir. Onun ayaqları bilən sözü mənim başım bilmir. Bax, dünya budur. Aləm belədir. Deyir, kəramət sahibi odur ki, qulluq eləyir insanlara. Acığı gələn adam da olsa, başqası da olsa. İmam Səccad əleyhissalamın damın başına uçurdu. Amma bir gün oldu ki, ehtiyacı oldu. Yatmağa yeri yoxdu. Hara gedim? Dedilər, get İmam Səccadın qapısına. Dedi, axı mən onun damını çürmüşəm. Gedim, deyim, mənə dam ver. Dedilər ki, get. O sənin tayın deyil ki. O kərimdir. O kəramət ailəsində böyüyüb. Gəldi qapını döydü, həzrət çıxdı, dedi ki, heç nəyim yoxdur. Yatmağa da yerim yoxdur. Ağa demədi, biz olsaydıq nə deyərdin? Hı, onda damı uçurdurdun.
Həzrət yerə baxdı. Üzünə baxmadı ki, qoy utanmasın. Dedi, iki dənə mənim evim var. Birində oturmuşam, biri də boşdur. Hansın bəyənirsən, sən otur, mən o birisində oturaram. Buna deyirlər kərim. Kərim belə olur. Allah sevir bu cür insanları. Biri də budur ki, cəmaat istəmədən bu onların çətinliklərin həll edir. Üç dənə əlamət oxumuşduq. Bir dənə də mən bugün bir neçə dəqiqəyə artırım, ondan sonra dua eləyək. O nədir? O da budur ki, deyir, kərim adamda təğafül çox olar. Təğafül nədir? Təğafül budur ki, qafil dör. Yəni, qəflətdə dör, bilir. Amma özün vırır qafillicə. Görür bir uşaq, məsələn, ədəbsiz söz danışdı, hə? O yana baxır ki, yəni o elə bilsin, mən eşitmədim. Görür bir insan bunun əleyhinə bir şey elədi, bir hərəkət elədi. Bu bir cür ondan rəftar eləyir ki, yəni heç mən görməmişəm, xəbərim yoxdur. Bax, buna deyirlər təğafül, qafildir, bilir. Amma özün vırır bilməməzliyə, özün vırır qafilliyə, özün vırır qəflətə. O kərim adamların işidir. Qeyri kərim adam deyir, hə, nə dedin? Onu izləyir. Ta o qədə aparır ki, axırı çəkir başqa yerlərə. Amma kərim adam o cürdür. Kərim adam göz örtür. Kərim adam bağışlayır. Kərim adam çox dərin getmir elə yerlərdə. O tərəf cəhalətin sahibidir. Cəhalətindən bir hərəkət eləyib. Sən heç elə bilsin, eşitməyibsən. İmam Rıza aleyhissalam o zaman ki gəldi İrana, İmam Rıza aleyhissalamın təxminən 52 yaşı var idi. 52 yaşı var idi, Mədinədən çıxdı. 3 ilə də gedib Xorasana. Çünki İranda çox qalıb. Təxminən 3 ilə yaxın qalıb İranda. Hansı şəhərlərdən keçib, tarixi var, hamısı yazılıb eləyib, söhbət ondan getmir. Məmunun neçə yaşı var? Məmunun da 40 yaşı var. Oturub xəlifə yerində. Xəlifə dör. Amma xəlifə yerində oturub. İmam Rıza aleyhissalamı da məcbur eləyib ki, gəl mənə vəliyyət ol. Belədir də, işitibsiz, amı bilir bunu. İmam Rıza aleyhissalamı o dəvət elədi bu işə. Həzrət də bilirdi ki, bunun mənası nədir. Bilirdi ki, bunun mənasında çox söhbətlər var. Bir yandan məcbursuluqdur, bilirdi ki, gəlməsə vəziyyət başqa cür olacaq. Bir yandan da bilirdi ki, getsə, orada vəziyyət dəyişəcək. Ələvilər var idi, möminlər var idi, onların hamısına kömək eləyə bilərdi və getdi də və kömək də elədi. Həzrət, bax, belə bir vəziyyətdə idi. Gəldi, çatdı Xorasana, vəliyyət oldu, ondan işim yoxdur. Məmun da böyük alimləri dəvət eləyir, İmam Rıza aleyhissalamına münaziriyə otururlar. Dinlər arası, indikilər demişdən, diyaloga keçirlər. Bunlardan da məmun narahat dördü. Deyirdi, qoy danışsın dünyanın böyük alimləri ilə. Əgər onlar buna qələbə çalar, lap yaxşı olar mənə. Cəmaat görər ki, bunların elmi çoxdur. Əgər bu onlara qələbə çalar, yenə də mənə yaxşı olar. Deyərlər, hələ bu bunun mavinidir. Gör bunun özü nə olar. O siyasət bunda var idi. İmam Rıza aleyhissalam da bilirdi ki, vəziyyət necə olar. Gedirdi ki, orada məsələlər var idi, o məsələlərdə kömək eləsin və gücü çata bilərdi bu işlərə eləsin. Ta inki gəldi. Bunu qəbul elədi, bir iddət durdu bunun qabağında. Bizim tarixdə bədbaxtçılıq bir dənə işlənə dör. Bəziləri görürsən bir yandan gedir-gedir düşdü yerə. Başa salırsan ki, getmə. Qayıt dala. Bəzisi də qayıdır dala, bu dəfə bir yandan düşür.
adam var, kabul eləmir. Deyir, mən onların üstünə imamətin kabul edirəm, nə beyət edirəm, nə də imam tanıyıram. Mənim özümün xəlifəm var, xəlifənin ardıcan gedirəm. Bir iddə də var, yox, kabul eləyib, onlardan qabağa keçir. Əmirul müminini neyin edilər? Həkəmiyyət məsələsini getirdiler qabağa, Həzrətə həkəmiyyəti gücünə qəbul elətdirdilər. Qəbul eləmirdi Həzrət. Elə ki qəbul elədi, bir duandan gəldi, dedi, sən niyə qəbul elədin, kafir olubsan. Hər kəsi tutdular, danışdırdılar, əlinin barəsində fikrüydü. Əgər de, müsbət fikir söyləsə, boynun vurdular. Bu işıddan qabaq, daişdən qabaq. Belə şeylərə cəmaat dedi, olmaz. Amma gördünüz ki, hələ 1400 ildən sonra, mədəniyyətə çatandan sonra, tərəqqi eləyəndən sonrası budur. Gör 1400 il bundan qabaq, necə vəhşiymişlər bunlar. Deyir, çağırırdılar, soruşurdular, hər kəs bir başqa bir söz danışsaydı, bunlar deyən kimin deməsəydi, bunlar deyirdi, biz nə deyirik onu deyəcəksən. Başqa söz desən kafir olubsan. Təkfirlər belədir də. Ondan boynun vırırdılar. Bir iddə gəldi, Əli əleyhissalamın qabağında dayandı. Nəhrəvanı yaratdılar, nəhrəvan şıxları. Və o müharibəni gətdilər meydana, nəhrəvan şıxları. İmam Rıza zamanında da bir iddə tapıldı. Niyə sən vəliyyət oldun ona? Sən olmamalıydın. Ay qardaş, bu Allahın hüccətidir, bunun elmi, bunun kəraməti yox olmaz. Dedilər, gedib, içəri girib, ondan sual soruşacaq, nə üçün qəbul etdin və öldürəcək orada. Qılıncı zəhərlədi, saldı qolunun içinə, saxlayıb, bir neçə nəfərlə izn aldılar, keçdilər içəri. Gəldilər, dedilər ki, bir suala gəlmişik. Bir sual var, o sualı bizə cavab verərsən. Həzrət baxdı, dedi, əgər mən sizə məntiqli, qane edici cavab versəm, qəbul edəcəksiniz? O oğlan ki, qabaqda idi, qılıncda ondaydı, dedi, bəli. Əgər qane olsaq, qəbul edəcəyəm. Həzrət buyurdu ki, bir şərti var. Dedi, şərti nədir? Dedi, şərti budur ki, qolun içindəki qılıncı ki, zəhərləyibsən, onu qoy kənara. Bu dayandı. Gördü, ha, bunu heç kim bilmirdi. Bunu heç kim bilmirdi. Dedi, qəbul elədim şərti. Qılıncı çıxatdı, qoydu kənara. Ağa buyurdu ki, yaxşı, indi sualı mən deyim, ya siz deyirsiniz. Dedi, hansı sualı? Dedi, o sual ki, məndən soruşacaqsınız. Ağa buyurdu. Dedi, siz gəlibsiniz, məndən soruşasınız ki, niyə məmuna vəli əhd oldun, onu niyə qəbul etdin? Bunu soruşmağa gəlibsiniz. Belədir, dedi, bəli. Ondan sonra Həzrət buyurdu. Həzrət buyurdu, Quran oxuyubsunuz? Bəli. Dedi, Quranda Yusuf surəsini görübsüz? Bəli. Dedi, Həzrəti Yusuf peyğəmbər idi. Həmidə peyğəmbər oğlu idi. Misrin əzizi də kafir idi. Düz deyib? Bəli. Dedi, bəniyə getdi özü ona. Dedi ki, məni mühasib eləsən, mən qəbul eləyərəm. İnni hafizun alim. Mən həm imanım var, həm təxəssüsüm var. Qıtdıq idi. Onlar bacarmırdılar neynəsinlər. Həzrət Yusuf bildi ki, əgər gedib hakimə mühafiz olsa, mühasib olsa, hər şeyi düzəldəcək, cəmaat acından ölməyəcək. Onlar da qəbul elədilər. Bu da getdi hakimə, oldu mühasib və vəziyyəti düzəltdi. İmam Rıza əleyhissalam dedi, Yusuf peyğəmbər idi, Misrin hakimi də kafir idi, düzdür? Bəli.
Dedi, ben Yusuf niyə getdi ona mühasib olmağı kabul elədi? Bunlar kaldı. Ondan sonra özü buyurdu. Buyurdu, amma mən gəldim. Mən gəldim, bax bu faydalar oldu. Siz bilirsiniz dedi, məmun zahirdə də olsa müsəlmandı. Hətta məmun əhl-i beytçiydi də. Məzəhəbdə şiəydi məmun. Amma riyasət başqa şeydi. Riyasətə ki çatdın, da yadından çıxır, mən şiəyəm, mən sünniyəm, mən kafirəm, mən müna... Riyasət hər şey batil edir. Allah göstərməsin, o vəziyyətlər iki insanlara gələr. Məmun istəyirdi, bir cəhəti də buyurdu ki, bunu gətirməklə bu hakimiyyətdən kənardı, təqvalıdır. Əgər gəlib hakimiyyətə keçsə, təqvadan çıxacaq. Yiyəcək, kəsəcək, basacaq, cəmaat görəcək ki, bu da mən kimindir. Amma İmam Rıza aleyhissalam gəldi hakimiyyətə, vəliyyət olmağı qəbul etdi, cəddi əmirul müminin kimin zahid keçindi və dünya malına rəğbət etmədi, əksinə başqa cəhətdən də xidmət elədi. Bunların hamısın sayırlar nəyə? Təğafülə. Deyirlər, Həzrət təğafül elədi. Həzrət görməməzliyə vırdı. Həzrət bilməməzliyə vırdı. İstəmədi pərdə yırtılsın. İstəmədi pərdələr deşilsin. Elə o cür də onunla keçindi siyasətin o cür qurdu. Ta inki müsəlmanlar nicat tapsın. Ta inki müsəlmanlara xidmət dəysin. Bu, kərim insanların əlamətlərindən biridir. İnsan bilir, görür, bunun barəsində pis fikirlər var. Amma onların üzünə çəkmir, dilinə gətirmir. Onlar elə bilirlər bu bilmədi. Amma bu bildi, dilinə gətirmədi. Allahümme inna nəsəlükə və nəd'uk. Bismikəl azimil əzəm. العز الأجل الأكرم وبالحسين يا الله يا الله يا الله يا الله إلهي اللرمز نا أميد غيترم إلهي دعا لرمز مستجاب لن İlahi hacətlərimizi rəva elə. İlahi aqibətimizi xətmi bi xeyr elə. Pərvərdigara ölən günə kimin ruzi həlal mərhəmət elə. Pərvərdigara ölənlərimizin hamısına rəhmət elə. Pərvərdigara hamısın bağışla cinan. Pərvərdigara əhli qəbristan boynumuzda həqqi olanlar, ölənlərimiz, babalarımız, balalarımız, Pərvərdigara peyğəmbərə qonaq elə. Pərvərdigara müsəlmanlara xidmət eləyənləri mənsur elə. Xiyanət eləyənlərə lənət elə. Pərvərdigara izzətün cəlalın xatirinə onlar iki iltiması dua deyiblər, onlar iki zəng eləyiblər, dua istəyiblər, hacətləri var, hamısının hacətlərin rəva elə. İlahi, o insanlar ki, söz vermişik onları dua eləyək, bizim dualarımızı onların barəsində qəbul elə. Pərvərdigara imam-ı zəmanımızı bizdən razı elə. Həzrətin zuhurində təcil elə. Və haqqı Muhammedin və alih. وبالفاتحة مع الصلوات